Ya Allah, assalamu aleykum ve rahmetullahi ve berekatuhu. Her birimizi Uğur Travel şirketi olarak salamlayırıq. Bugünə təyin elədiyimiz şəhidimiz, Zamanzade familin adına həsr elədiyimiz Məşəd ziyarətinə iki avtobus Seyyid Kamran qardaşımla bağlı yola düşmüşük. Allah ziyarətinizi qəbul eləsin. Allah həsrətində olanlara nəsib eləsin inşallah. Bismillahirrahmanirrahim. Allah arşında olan hər bir kəsə tezliklə, bizlərlə, Uğur Travel şirkəti ilə Əhl-i Beytin ziyarətini, Hz. İmamımız Aleyhisselamın ziyarətini nəsib eləsin. Amin inşallah. Allah'a emanet olun.